İkinci baharda 24 il dilinin adı. Bir dəfə Türkiyə Azərbaycan dilində rəhmətli Yaldızov nazirçisi və ibarədə mən söylədik bəy, sizə görə mənim də qapısına getmişəm. dedi düzdüyük. Qalırsınız. Bu türk türklük məsələsilə elə gedir, güney məsələsilə ingilədir. De burada demək ki çox adamların qapısına axlı naraxda mən də getmişəm bir günəyə olaraq bir tür şuralara. Sən yaxşı ölkədə yaşayırsan, o oranı vətəndaşdır, şeiran da orada da demək ki yerim də çox rahatdı. Çox da qəşəngdir, vətəndaşı, o ölkə vətəndaşlığı çox gözəldir. Ancaq söhbət odur ki, bu birisi tərəfində biz türkük Azərbaycanın güneyinə və sürgünə gedmişik. Hətta özümüz belə demək ki, binə hava limanına, federal alana, xala getmişik. O demək sürgünə getmişik. Biz aíran qardaşlarımız, bacılarımız da gəlirik xaricə əllərinə salam, xoş gəlmisiniz. Yəni biz oradan qaçmışıq, canımızı qaçmışıq. İran adlanan yerdən bu Azərbaycanın dünəyindən. <laughs> Azərbaycan cənub qoneyində istədikdə dəizlər, müqarifətə ilə, bu da bir gün müqarifətə, müqarifətə ilə qeyri-məsələsi zaman-zaman söhbət olur. Doğrudur, yəni deməyim odur ki, bu günləri İran adlanan yerdə bir güclər var, bir hadisələr gedir, Azərbaycan Respublikası dövlətində Mən deyə bilərəm ki, heç barmaq sayda adam da yoxdur ki, hətta bu işlə məşğul olanlar da İran adlanan yerdə olan partiyaları, siyasi gücləri və orada olan demək olar ki, gizli aşkar potensialları tanımır. Yavaşa düşürsən, yavaşa düşmüsən. Bu savaşın mahiyyətini bilmirsən. Bu savaşın mahiyyətində bir türk davası var. O bölgədə bir türk davası var, bir kürd davası var, bir fars davası var, genişləndirici Erməni davası var, rus davası var. Bu bölgədə bir savaş var. O 21-ci ilsin başlanğığı ilə hami öz haqqını düşün məktədi. Hər kəsin öz yarını, sırdaşını, soydaşını kənarına çəkir və siyasətini gələcəyini üzü də iki üzünə vurur. İndi Sadrbəy axı söylədi. İraqın quzeyində bir kukla dövlət deyirik biz buna. Türkiyədəki qardaşlarımızla zaman-zaman biz də deyirik ölüm olsun ne, bu, ne beyler, Şurada, yürüt, o cəlanə, terroristlər, PKK-dılar, nədir o? Cəlal Talabani belə deyir, Kürdün ürd o. Qardaşlarımız o hər yapaşın altına basır. Baş verdə tordalıb gəldirdən elən o silahı götür bir tərəfi əli günəyə bir tərəfi ənir Türkiyə. Türkiyənin başa ordusu var, gücü var, amma güneydə nə var? Olar qaçaq pulu ilə, nə bilməsə, siqaretdi, tiryəkdi, çaydı, silahdı, hər şey satılır, pulu gedir, gəlir güneyə, silahı da boyur gedir güneylinin başına. "Gəyə saat, bax, o pul deyir, bir çamada götür. Götürməsən kəllən getdiyin. Gəlirsən və anı torpaqları var. Yarpaq yəni, bu savaşın mahiyyətini bilən söhbətmidir acı? Ya görəsən Türkmənçay Qırğızstan müqaviləsini qəbul edəmiyəsən, tarixən qozasan. Deyəsən Azərbaycan martala bilməyib. Ya deyəsən ki, istilənin repprasiyaları və demək ki, bu millətin adını dəyişməsi gətirib bir dənə zəhrivari soxuyora. Azərbaycan adına fars ola baxdı, əvvəllər Azəri adı zıpladı.